Aprel ayının 21-i Rusiya Federasiyasının prezidenti Vladimir Putin Federal Məclisə müraciət etdi və qeyd edim ki, bu müraciət illik xarakter daşıyır və artıq ənənəyə çevrilib. Belə ki, Rusiya tarixində bu müraciət sayca 27-ci, şəxsən Vladimir Putin üçün isə bu müraciət 17-ci oldu. Və qeyd edim ki, müraciət əsnasında Rusiya Federasiyasında bir illik daxili və xarici siyasət müəyyənləşir. Pandemiya dövründə Rusiya prezidentinin əyani formatda iştirakı ilə ilk geniş miqyaslı siyasi tədbir hesab olunan müraciətdə Vladimir Putin çıxışını ilkin olaraq daxili siyasətə yönəltdi. Epidemioloji durum, təhsil, səhiyyə, sosial yardımlar ən mühüm mövzular oldu. Ən başlıcası budur ki, bu müraciət daxili auditoriyaya həsr edilmişdi və mən əminəm ki, ölkəmizin vətəndaşlarının gözlədiyi də bu idi. Çünki COVID gedir və əminəm ki, gedəcək. Amma insanlar hələ də narahatlıq keçirir. Bugün insanlar anladı ki, qadağalar daha da sərtləşdirilməyəcək. Heç kim vətəndaşlara yönəlmiş sosial dəstək tədbirlərini azaltmayacaq. Əksinə, prezident həm səhiyyə sahəsində, həm də gənc və uşaqlı ailələr üçün əlavə dəstək tədbirlərini çox tutarlı və sistematik bir şəkildə açıqladı. Düşünürəm ki, bu cəmiyyətə əlavə sabitlik gətirəcək və narahatlıqları aradan qaldıracaq. 1 saat 20 dəqiqəlik çıxışının son 10 dəqiqəsini xarici siyasətə yönəldən Rusiya Federasiyasının prezidenti qərb dövlətlərinə kəskin mesajlarda verdi. Rusiyanın qərblə münasibətlərinin pisləşdiyi bir dönəmdə Putin Rusiyanın qırmızı xətti özü müəyyənləşdirəcəyini vurğuladı. Мы действительно хотим иметь добрые отношения со всеми участниками международного общения, в том числе, кстати, Biz həqiqətən beynəlxalq münasibətlərin bütün üzvləri ilə yaxşı münasibət istəyirik. Hətta son zamanlar münasibətlərimizin alınmadığı ölkələrlə də biz həqiqətən körpüləri yandırmaq istəmirik. Amma kimsə bizim xoş niyyətimizi zəiflik kimi qəbul edərsə və özü bu körpüləri yandırmaq, hətta partlatmaq istəyirsə, bilməlidir ki, Rusiyanın cavabı asimmetrik, sürətli və sərt olacaq. Что ответ России будет асимметричным, быстрым и жестким. Сегодня впервые, может быть, для кого-то это показалось, но президент сказал о тех самых красных линиях. Bugün ola bilər ki, kimsə bunu ilk dəfədir ki, eşidir. Lakin prezident onların deyil, məhz bizim müəyyən edəcəyimiz qırmızı xəttdən danışdı. Bunun üçün müdafiə qabiliyyətimiz kifayət qədər güclənib. Geniş mənada MDB çərçivəsində bugün vəziyyəti sakitləşdirmək üçün işlər görmüşük. Prezident bu mənada eyni zamanda Cənubi Qafqazın adını çəkdi. Bunu təkcə biz özümüz, regiondakı tərəfdaşlarımızın qarşılıqlı əlaqələri ilə edə bilərik. O, beləliklə, beynəlxalq mövzuda qısa şəkildə öz ismarışını verdi. Çox aydın və əsnək şəkildə danışdı. Xüsusilə Lukaşenkonu misal gətirdi ki, onun işinə çox qarışıblar. Он говорил достаточно ясно и ёмко, особенно приведя пример Лукашенко и о том, что полезли уже дальше некуда. Federal Məclisə müraciətində Vladimir Putin həmçinin ordunun silahlanması, ölkənin təhlükəsizliyi məsələlərini də gündəmə gətirdi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.